Ağstafa rayonunda keçmiş məhkum 3 nəfəri güllələyərək qətlə yetirib Böyük Kəsik kənd ərazisində nəsillər arasındakı köhnə ədavət cəza çəkmə müəssisəsindən yeni qayıdan şəxsə görə qızışıb. 1994-cü il təvəllüdlü Süleymanov Elnur Ramiz oğlu kütləvi dava zamanı insanlara odlu silahdan atəş açıb. Ölənlərin üçü bir ailənin üzvüdür. Bunlar Musayeva Şərqiyə, Musayev Şəmsəddin və Musayev Novruzov. Ölən digər şəxsin adı dəqiqləşdirilir. Məlumata görə 1960-cı il təvəllüdlü Cəlilova Zeynəb isə təsadüfən açılan atəşin qurbanı olub yaralılar. Sadıqlı kənd sakini 1964-cü il təvəllüdlü Əhmədova Nilpar, 1999-cu il təvəllüdlü İbrahim Abdullayev, 1951-ci il təvəllüdlü Nüsrət İsayev və 1961-ci il təvəllüdlü Rəsul Həsənovdur. Yaralılar Ağstafa rayonu mərkəzi xəstəxanasına yerləşdirilib. Məlumata görə cinayətin səbəbi ailələr arasında olan qan davasıdır. Fərrux Novruz və digər qardaş 2007-ci ildə Elnurun atası və əmisini qətlə yetiriblər. O vaxtdan bəri ailələr arasında qan davası olub. Dünyalarını dəyişən Fərrux və Novruz bir müddət əvvəl həbsdən çıxıblar. Üçüncü qardaşları isə hələ də həbsdədir. Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun mətbuat xidmətləri Ağstafada baş vermiş qətl hadisəsi ilə bağlı birgə məlumat yayıblar. Məlumatda bildirilir ki, iyunun 17-sində saat 8 radələrində Ağstafa rayonunun Böyük Kəsik kəndinin ərazisindəki kənd təsərrüfatı məhsullarının satış bazarında orada satıcı işləyən Sadıqlı kənd sakinləri Şərqiyə Musayeva, oğlanları Novruz və Şəmiddin, həmçinin Ağgöl kənd sakini Zeynəb Cəlilova odlu silahla qətlə yetirilib, daha 3 nəfər isə ağır bədən xəsarətləri alıb. Məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyitlərə baxış keçirilib. Oradan iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar götürülüb və zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanıb, iş üzrə müvafiq ekspertizalar təyin edilib. İlkin araşdırmalarla bu cinayətin Ağstafa rayonunun Sadıqlı kənd sakini Elnur Süleymanov tərəfindən şəxsi münasibətlər zəminində qisas almaq niyyəti ilə törədilməsi, bu zaman onun Kalaşnikov markalı avtomat silahdan istifadə etməsi müəyyən olunub. Elnur Süleymanov Ağstafa rayon polis şöbəsinə könüllü gələrək təslim olub, cinayətin aləti olan odlu silahı istintaq orqanına təqdim edib. Ağır cinayəti törətməkdə şübhəli bilinən Elnur Süleymanova cinayət məcəlləsinin qeyd olunan maddələrində nəzərdə tutulmuş ittiham elan edilərək, barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Söz gedən hadisənin ağırlıq dərəcəsi və geniş rezonans doğurması nəzərə alınaraq, eyni zamanda cinayətin hər tərəfli tam və obyektiv araşdırılması məqsədi ilə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin təcrübəli əməkdaşlarından ibarət qrup artıq Ağstafa rayonuna ezam olunub. Hazırda cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Müdafiə Nazirliyinin mətbuat xidmətinin keçmiş rəhbəri Eldar Sabiroğlu oğlu Rüfət Səfərovdan imtina edib. Bu barədə Eldar Sabiroğlu oğluna məktub yazıb. O Rüfətə artıq atası olmadığını, hətta cənazəsinə gəlməməyi vəsiyyət edib. Məktubu Rüfət Səfərov Facebook səhifəsində paylaşıb, məsələ ilə bağlı Eldar Sabiroğlu ilə əlaqə saxladıq. Eldar bəy faktı təsdiqləsə də məsələ ilə bağlı geniş məlumat almaq üçün Rüfət Səfərovla əlaqə saxlamağı məsləhət gördü. Eldar bəy, Rüfət Səfərovdan imtinanızdan bağlı bir məktub daxil olub, doğrudurmu? Bəli, doğrudur. Eldar bəy, sirr deyilsə səbəblərini öyrənmək olarmı? Səbəb nə idi? Rüfətin... Yox, qadasından seç bir səbəbini öyrənmirəm. Özündən əzən gelin, öz daha yaxşı səbəbləri zəyir. Bu ola bilərmi onun siyasi fəaliyyətindən bağlıdır? Mövzu ilə bağlı açıqlama almaq üçün Rüfət Səfərovla əlaqə saxlamaq mümkün olmadı. Bu nömrəyə zəng çatmır. Telefon ya söndürülüb, ya da əhatə dairəsi xaricindədir. Qeyd edək ki, Rüfət Səfərov Zərdab rayon prokurorluğunun sabiq müstəndiqi olub. O, rüşvət almaqda təqsirləndirilərək 9 il müddətinə azadlıqdan məhrum edilmişdi. Bu ilin martında Prezident İlham Əliyevin sərəncamı ilə əfv olunaraq azadlığa buraxılıb. Rusiyanın paytaxtı Moskvada azərbaycanlılar bu ölkədə həbsdə olan jurnalist Fuad Abbasovla bağlı arbitraj məhkəməsinin qarşısında keçirilən aksiyaya qoşulublar. Məlumata görə soydaşlarımız aksiyaya Fuad Abbasovun fotoları ilə qatılıblar.
Rusiyada Azərbaycan Milli Mədəni Muxtariyyətinin təsisçilərindən olan Ramiz Mikayılov mətbuat açıqlamasında aksiyaya qoşulmağının məqsədlərindən danışıb. Stat. Aksiyaya qoşulmaqda məqsədimiz Rusiyada həbsdə saxlanılan azərbaycanlı jurnalist barədə səsimizi bütün ölkə ictimaiyyətinə çatdırmaq və Fuad Abbasovun Azərbaycana göndərilməsini tələb etməkdir. Statın sonu. Qeyd edək ki, Moskva vilayətinin Ximki şəhər məhkəməsi Fuad Abbasovun Rusiyadan deportasiya olması barədə qərar çıxarıb. Qərardan Moskva vilayət məhkəməsinə apellyasiya şikayəti verib, lakin məhkəmə şikayəti təmin etməyib. Cənub qaz dəhlizinin bir hissəsi olan Tras Anadolu qaz kəməri vasitəsilə Azərbaycanın Şah dəniz yatağından hasil edilən qaz Türkiyə-Avropa sərhədinə çatdırılıb. Sukardan verilən məlumata əsasən 2018-ci il yanvarın 23-də Tanapa Gürcüstan-Türkiyə sərhədindən daxil olan Şah dəniz qazı 2019-cu il iyunun 15-də Avropa sərhədinə çatdırılıb. İstifadədə olan bir il ərzində Tanapla Türkiyəyə 1,8 milyard kubmetr qaz nəql edilib. Cari ilin sonuna dək kəmərlə Türkiyəyə 3 milyard kubmetr qaz nəql etmək planlaşdırılır. Xatırladaq ki, 1850 km uzunluğa malik olan Tanap illik 16 milyard kubmetr təbii qaz nəql edəcək. Bunun 6 milyard kubmetri Türkiyəyə, 10 milyard kubmetri isə Avropaya veriləcək. Avropaya qazın nəqli Trans-Adriatik qaz kəməri ilə təmin ediləcək. Tapla qazın nəqlinə 2020-ci ildə start veriləcək. Cənub qaz dəhlizi layihəsinin bir hissəsi olan TAP kəməri ilə Şah Dəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın ilkin olaraq ildə 10 milyard kubmetrinin Avropaya nəqli nəzərdə tutulur. Bu boru kəməri Yunanıstan, Albaniya və Adriatik dənizindən keçməklə İtaliyanın cənubuna qədər uzanacaq. Ukrayna prezidenti Vladimir Zelenski avtomobilinin olduğu yerə daha tez çatmaq üçün fəvvarələrin arasından qaçıb. Kadrlar YouTube kanalında yerləşdirilib. Zelenski bunu Mariupoldə səfərdə olan zaman edib. Prezidentin bu hərəkəti ətrafdakı insanların təəccübünə səbəb olub. Onunla birgə fəvvarələrin arası ilə can güdənləri də qaçmaq məcburiyyətində qalıblar. Yüz minlərlə Hong Kong sakini iyunun 16-sında yenidən etiraz aksiyasına çıxıblar. Onlar şübhəli şəxslərin Çinə ekstradisiyasını nəzərdə tutan qanun layihəsinin ləğvini tələb edirlər. Qara geymiş aksiya iştirakçıları Muxtar Administrasiyanın rəhbəri Kerry Lamın istifasını tələb edirlər.